O gün deyir, ölüb qalardız da, qasqınıydız, ölüb qalardız. Allahın şəhid də saymırlar, şəhid bacısını tökür çölə. Kanalımıza müraciət edən Füzuli rayonundan məcburi köçkünlər bildirir ki, 27 ildir Beyləqan rayon Yuxarı Çəmənli kəndində köhnə kolxozun qəzalı vəziyyətdə olan qarajında məskunlaşıblar. Vətəndaşlar əlavə edir ki, keçmiş icra nümayəndəsi Xankişi Ağayev onlara ərazini oğlunun adına sənədləşdirdiyini bildirərək oradan çıxmalarını tələb edib. Şikayetçiler kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənir. Onlar bu məsələnin araşdırılmasını və rahat yaşamaları üçün evlə təmin olunmalarını xahiş edir. O gün problemimiz sizə demişik. Bu gəlib burada. Nə gözü sənə, dəldi o özün ata balaları yetim qala. Büyün ya burada, onsuz da onu axtarırsan, sən başqa işinə. Sən bizi bir təhər eləyəsən, buralarda olsan. Hə, düz desən, qan axtarırsan axı, hə. Eləyəsən, o gün deyir, ölüb qalardız da, qasqınıydız, ölüb qalardız. Allahın şəhid də saymırlar, şəhid bacısını tökür çölə. Sən kimlərin qoruyub da şəhid? Sən kimlər balıq şavar deyib gəzəndə. Yox, deyir qan axacaq, hə axıddır buralarda olsan. Var da nə? Eləmədiyiniz nə qalır? Bir nağar xəri bu 30 ildə. Hər şey. Eləmişsən, sən vaxta demişsən. Əmidən başqa nə eləmişsən? Yox, bundan çox. Bəli. Rəis də öyrətiflər də yəqin. Bəli. Uşaqlar da deyil. Bəli. Ay əmi, tanımırsınız da onu, o dəmirin üstündə dalaşan adamdır o. Dəmir üstünə bunlar polisə verən adamı sən nə gözləyirsən? O dəmir də aparacaq, o bir dünyaya zaman torpaq da aparmır, bu amma aparacaq. Yo, qaşqın nə edir onun torpağını? Ev versin, qaşqında çıxsın, getsin də. Qaşqın nə edir onun şeyin? Saxta torpağın. Az yüzü kebi de elə. Bu qaşqına baxmırlar bunlar. Yox, pul ona baxmırlar. Atanı zəng edin, qoy atanı zəng edin.